Dəfələrlə əhali yığılıb su idarəsinə getməsinə baxmayaraq, orada lazım olan şəxslər bir növ, belə deyək ki, başlarını alladaraq geri qaytarmışlar. Yəni, yaxın vaxtda su məsələsinin həll olunması ilə bağlı onların tədbirlər planında nəzərdə tutulduğunu qeyd eləmişlər. Amma xeyli müddət keçməsinə baxmayaraq, noyabr ayından 2018-ci ilin noyabr ayından bugünə qədər burada yaşayan əhali su problemləri ilə həddindən çox əziyyət çəkir. Ta qədim dövrdən tutmuş yaşayış məskənləri su ətrafında salınırdı. İndi biz elə bir dövrdə yaşayırıq ki, cəmaat kosmosa uçur, kosmos əsridir, texnika, elm əsridir. Amma buna baxmayaraq, qadınlarımız əllərində vedrə neçə yüz metrlərlə su daşıyırlar. Bakının mərkəzində yaşaya-yaşaya su turbasının ana xəttin 80-100 metrlikdən keçməsinə baxmayaraq, hazırda demək olar ki, bu əraziyə 1 qram da su gəlmir. Əgər həqiqəti bilmək istəyirsə, Luboy məhliyə girək, orada krantı açıq, görün su gəlir, gəlmir. Və səbəb nədir? Səbəb ondan ibarətdir ki, ana xəttdə suyun təzyiqi aşağıdır. Bizim də ərazimiz bir qədər hündürdə yerləşdiyinə görə, bir 70-80 metr su turbasından yuxarıda yerləşdiyinə görə su gəlmir. Əhali məcbur olur ki, 2 motor işlətsin. Suya, deməli, 50 qəpikdən kubuna pul ödənirsə, amma bizim üzərimizə gəlir çıxır 5 manata, 10 manata. Çünki 2 motorla su gəlib çıxır. Biri su xəttinin üstündə, biri məhlənin içərisində, biri də qoyulan çənlərdə. 3 motor işləyir. Görün, biz nə qədər izafi elektrik enerjisi sərf eləyirik. Ona görə də bu əhalinin, mən elə başa düşürəm ki, prezidentimizin köməkliyi ilə yaxın vaxtda bu məsələnin həll olunmasına nail olmaq mümkündür. Ancaq aşağı təbəqələr bunlara səhlənkar yanaşır və prezidentin verdiyi sərəncamların yerinə yetirilməsində maneçilik törədirlər. Bu da əhalinin prezidentdən narazı salmağı deməkdir. Belə olmaz axı. Bir şey soruşum. Bax, siz suyun bir motor orada qoyursunuz, bir motor da evdə qoyursunuz. Buna səbəb, yəni su xəttinə suyun verilişinin zəif olmasıdır. Bəli, zəif olmasıdır. Bəs bununla bağlı Azərsuya rəsmi olaraq Azərsuya dəfələrlə müraciət olunubdur. Burada yoldaşlar da var, təsdiq eləyə bilərlər. 5 nəfərlə, 6 nəfərlə əhalinin hamısını aparmaqla yox, bir 10 nəfər həcmində insanlarla gedilibdir ora. Oradan hər gün adi televiziya kanallarından da görürsünüz ki, suyun mətbuat katibi gündə deyir ki, Bakı 24 saat fasiləsiz su ilə təmin olunur. Və nətər buralardan onun xəbəri yoxdur ki, bu yalanı televizordan deyir. İndi bax, qış ayıdır da. Bəli. Yəni, sonra yay aylarında. Yay aylarında su daha çox lazım olacaqdır. Belə getsə, deməli, burada əhali 1 qram su tapmayacaq. Olur mu? Yəni, keçər. Xeyr, çox zəif. Bəli, indiki kimi. Bir məsələ, yanvar ayında gəldilər yoxlama oldu, su pulu yığanlar. Mənim üç ay acımda 1 manat yazılmışdı. Dekabrda, yanvarda 30 qədər. Ancaq bu aya heç 10 qədər deyil. Ona görə ki, bizim cibimizdən pul verib 30 manata su maşınını 2-3 qonşuyu gətirdik, baklarımızı doldurduq, oradan sonra motorla doldurduq. Gedib deyəndə ki, bizim su problemini həllin, deyirlər sizə görə təzyiqi artırıb turbalarımızı patlada bilmək. Ona görə deyib bizim turbalar çürük. Güya onların turbalarının keyfiyyəti yoxdur, təzyiqi qaldırsalar, bizim onların turbası patlayacaq, bizə də tutulisi verir, ona görə siz əlcə çəkməlisiniz. Deyəndə ki, yaxşı, biz nə edək? Deyirlər ki, gətirin motor qoyun, cibinizdən motor qoyun, pul yatsın. Hara bunlar baxırlar? Özləri belə vəziyyətə düşüklərmi? Bircə də düşsələr, onda bilərdik ki, nə var, nə yox. Heç biri də gəlib yoxlamır. Nə qərtən, mətbuat katibi, yəni, müəllim dedi, deyir ki, 24 saat Bakı və Bakı ərazi kəndlər 24 saat su ilə təmin olur. Bizə də ondan xaşımız olur, yarımca saat gündə versinlər. Yarımca saat versələr, bizə bəhs edəyək. Ağayım, nəsib? Bizim şikayətlərlə əlaqədar bura gəlmişlər, dövlət qurumlarından, su idarəsindən gəlmişlər. Biz öz şikayətlərimizi deməyimizə baxmayaraq, deyir ki, özünüz şəxsi vəsaitinizə nasoslar qurun, özünüz su qurun. Bəyəxan müəllim dediyi kimi, o su bizim üstümüzə görə necə başa gələcək ki, biz onu edək, biz onu görmək də yəni necə edəmək lazımdır. Bizim tələbimizə baxmayaraq,
su idarəsində baş mühəndis var Nemət müəllim. Onu çağırmışıq bura, baxış edibdi. Bizə yenə də öz vəsait hesabımıza su olmasını deyibdi. Biz də bundan əlaqədar media qurumlarına, kanallara müraciətimizi bildirmişik. Hələ ki, heç bir tədbir görülməyib. Bəs belə deyək də, qurum suları, yağış suları bunun üçün və yaxud evdə istifadə olunan suyun axıdılması üçün sizdə kanalizasiya sistemi var mı? Heç bir kanalizasiya sistemi yoxdur. Bayaqları çəkiliş eləyəndə gördünüz ki, yəni həmin ev mənim evimdir. Bəli. Şambular qazılıbdır. Ora sular axıdılır. Vaxtı-vaxtında çəkilmək də mümkün deyil. Əhalidə yəni o maddi imkan yol vermir ki, o da bir-birimizin evlərində fəsad törətməyə şərait yaradır. Bəs siz deyirsiniz ki, suyu 50 qəpikdən hesablayırlar sizə. Bəli. Ümumi olaraq 50 qəpik hesabladığı zaman bunun içində kanalizasiya sistemi yoxdur. Şəxsən mən özüm müraciət etmişəm ki, bizdə kanalizasiya sistemi yoxdur. Deyir ki, gəl idarəyə, ərizə yaz. Deyirəm, bəs mən onun qarşısında deyirəm ki, bəs nə tər olur ki, siz bilmirsiniz ki, bu ərazidə kanalizasiya yoxdur. Bəs kanalizasiya pulun siz ora nəyə salırsınız? Deyir ki, bizdə belədir. Gəlin ərizə yazın, onu çıxartdırın. Yəni, hər bir tərzdə bizi bu dövlətdən narazı salmağa şərait yaradırlar. Mirzəli Vaqif Lətifoğlu. Siz deyin problemlərlə. Bəli, eyni problemlərlə və mən də həmin problemlərin yaratdığı ikinci bir məsələ ilə ki, yolun gələndə yola baxdığınız ki, yollar nə vəziyyətdədir? Bura dağlıq ərazi olduğuna görə bir az da yağışlıq nəmli olanda bura heç bir maşın çıxmır, hərəkət mümkün deyil, uşaq dərsə gedə bilmir, xəstəni aparmaq, gətirmək, hətta skor maşınlar da bu dalca gəlib çıxa bilmirlər. Ona görə də əvvəl bu danışılan su məsələsi, kanalizasiya məsələsi həll olandan sonra bizim yolların çəkilişi çox olduqca vacibdir. Onsa məlumdur ki, yol gərək bu məsələlər düzəlsin, ondan sonra yol çəkilsin. Bu məsələlər həll olsa, bizim burada demək olar, yaşayış tərzimiz qaydaya düşə bilir, narazılığımız olmur. Bəs dedim, bir şey soruşum. Bəli. Bu yol məsələsindən bağlı, məsələn, icra hakimiyyətinə, Binəqədi ərazisində bu məsələdir. Bəli. Binəqədi icra hakimiyyətinə və yaxud da Azəryol servisinə. Xeyr, yol məsələsi ilə hələlik bizim kanalizasiya su xətti olmadığından bu vəziyyətdə yol çəkilmək mümkün olmadığını bilərək hələlik müraciət eləməmişik. Olunub, onlar da bu məsələni qoyub ki, bu vəziyyətdə bura yol çəkmək mümkün deyil, asfaltı bu gün salıb sabah bunu qazmaq. İkinci bir tərəfdən də bizim ki, gəlib ki, gedişdə asfaltla bizim yol ayrıcında, deməli elə bir soyuqlu qış havaları olur, bizə bir dənə orada dayanacaq, bu stoyanka deyirlər, bu qoyulmağa böyük ehtiyac var. Uşaq xəstə gedir, o da neçə dəfə deyilib, ona məhəl qoyan olmayıbdır. Yəni avtobusların gözləməsi üçün? Bəli, avtobus dayanacağında biz gözləmək üçün soyuqlu, yağışlı havalarda dallanacaq üçün heç bir neçə dəfə müraciət olsa da məhəl qoyan olmayıbdır. Bakı Şəhər Nəqliyyat Agentliyinə bununla bağlı müraciət edən siz? Bələdiyyə müraciət. Bələdiyyə müraciət olub yalnız, bəli, bələdiyyə. Bələdiyyə olmadı mı? Nə deyiblər? Onsuz da onlar konkret yox, heç nə demir, düzələcək, başından eləmək, belə eləyib, cəmaatı qaytarır, bax belə, söhbət əsas belə. Özü təqdim edir. Əsad əfsi. Bax, siz bu məsələlərlə... Bu yol barəsində şəxsən mən, bu kişi gedibdir bələdiyyənin sədrisinin yanına, Aytəç xanımın yanına. O bizə dedi ki, mən çertöz çəkmişəm, o yollar düzələcək, amma hələ heç bir şey yoxdur. 3 il bundan əvvəl biz getmişik. Daha doğrusu biz dedik ki, orada stoyanka qoyun, dedi ki, qoyacaq. Zebra qoyun, dedi, qoyduracaq. Dedi, müraciət eləyəcək nəqliyyat departamentinə. Ora bizim işimizdə, ora biz müraciət eləyərik, xahiş eləyərik, onu qoyarlar. Burdan da yüzlərlə uşaq gedir məktəbə, o yolu keçə bilmirlər, istəyən qədər yoxdur, neçə nəfər adam vurulubdur həmin yolun keçid vaxtı. Bax, bir şey soruşum sizdən, bura Binəqədin ərazisidir, bu konkret olaraq bura hansı ərazi gedir və hansı küçə gedir? Bura hansı küçə getdiyin adı familiyası yoxdur. Çarlada yox. Heç nə yox. Uşanda deyir ki, üçərinin adı müdürün seyfinə. Gedir bura gedir, hırdalan Binəqədi şosesinin üstü. Bəs salam.
Küçə adı yoxdur. Deyir ki, küçənin adı var, hardasın, əmrim seyfdədir. Küçənin seyfindədir. Skoru çağıranda bilmirik hara gəlir. Skoru çağıranda bilmir ki, hara gəlirsin. Məsələn, bir şey soruşun. Məsələn, sizdə, belə deyək də, iki stansiyalar gəlir də, elektrik üçün, qaz üçün çəklər. Orada nə göstərir? Orada göstərilir hərəsi öz bir nömrə yazıbdır. Qaz birini yazıb, mənim şəxsən, bax, bu çək, bax, mənim evimdir. Arxamdakı mənim evimdir. Mənim qaz idarəsi bir nömrə yazıb, işıq idarəsi bir nömrə yazıb, su idarəsi bir nömrə. Bəs evlərinizin rəsmi sənədləri var mı? Yoxdur. Bələdiyyə sənədi var da, bələdiyyə sənədi zamanlandı. Bəli. O da ki, deyir ki, köhnə şeydir, lazımsız bir şeydir. Bəs bir şey soruşum, bax, evlərinizin sənədləşdirilməsi üçün Əmlak Komitəsinə müraciət eləmişsinizmi ki, bizim evimizin sənədləşdirilməsi üçün? Qaytarıblar. Mən də müraciət eləmişəm. Neçə nəfər adam burada gedir, müraciət eləyib, qaytarılıb, onun əlavə də ki, prezident fərman vermişdi ki, sənədləşdirilsin, neçə ildir elə də bir şey yoxdur. Biz elə onu bu da xahiş edirik ki, onu da icra eləsinlər. Aytaç xanımın qəbulunda biz olmuşuq, 3 nəfər, 4 nəfər kompüterə açıb, göstərib ki, deməli, bu nənəmin təndirindən yuxarı vulkan dağına tərəf qalxan birinci yol, ikinci yol bizim bu yaşadığımız yoldur, üçüncü yolda 142-nin son astanovkasının dayanacağına qalxan yoldur. Onların üçünə də asfalt yolu çəkilməli. Bu olub 2015-ci ildə, 3 il bundan qabaq. Və ondan o yana biz onları görməmişik və gözləyirik bu günə gəlin ki, bu asfalt yolu təmin edəcəklər. Çünki yol yağış yağan kimi palçıq dizəcən qalxır. Burada inanırsınız ki, astanovkaya aşağıya düşürük, orada ayaqqabımızı dəyişirik, qaloşumuzu çıxardırıq, başqa ayaqqabı giyinirik, avtobusa minirik. Uşağımızı da məktəbə bax, belə-belə şəraitdə yola salırıq. Əlimizdə də əski ilə iki ayaqqablarımızı təmizləyirik. Bu biabırçılıqdır. Qışda burada dağdan gələn palçıq suları basırıbdın evləri çatdadır, gördüyünüz kimi. Sizin ev çatdı, yuxarıda qalxa-qalxa baxarsınız, bütün evlərin hamısı çat var, fundamentlərin hamısı çatdıyır. Kanalizasiya olmuş olsaydı bu suları hamısı yönəldi bora, çirkab suları kimi axıdıb çıxıb gedərdi, ancaq axmağa yeri olmadığına görə basır həyətləri. Bunu əgər bizə torpaq sahəsi kimi veriblər və biz burada ev tikmişiksə, xahiş edirik bu kommunal şəraitləri qursunlar. Bu necə ola bilər ki, gətirsin evə smart kartla şok qoysun Azərsu və ondan sonra hələ tələb eləsin ki, ged özün üçün nasos qoy, ondan sonra götür ona plastik boru ona çəkkinə və ondan sonra da mis naqil al. Bu su neçəyə gəlib ki, bizim üstümüzə çıxacaq? Xahiş edirik, bizim əsas problemlərimizi xahiş edir, həllinə kömək eləyəsiniz. Çünki yazmadığımız yeri yoxdur. Media qurumlarına burada biz hamısına yazmışıq, heç kim baxmır qəzetlərə, kütləvi informasiya vasitələrinə. Bizim xahişimiz ondan ötür ki, bu yığılan cəmat belə yığılmıyor. Hamısının bu problemi də ehtiyacı, bu ehtiyacı. Onsuz da bu dəqiqə çətin vəziyyəti yaşayırıq. Çox xahiş edir, bunları nəzərə alıb bizə köməkliyinizi göstərəsiniz.